Hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün obyektli bir evimizin təqdimatındayam. Obyekt deyərkən, bax, iki tərəfli yoldur. Evin yanı da yoldur, önü də yoldur. Ev sahibi, bax, evin alt hissəsini, bax, gördüyünüz jalüz olan hissəni ümumilikdə obyektə yararlı edib. Yəni ki, o jalüz hissəsindən açdınız, birbaşa bu küçə marşruta düşür. 150 metrdən sonra marşrut xəttidir. 2 mərtəbəlidir, qoşa daşdan inşa olunub. 6 obyektli, kupçalı, dövlət ipotekasına yararlı. Baxın, su sayğacı, qaz sayğacı, işıq sayğacı hər birisi mövcuddur. Daxil olduq evimizin həyətyanı sahəsinin təqdimatına və həyətyanı sahəsində də belə bir min maşınlıq saxlamaq üçün həyətyanı sahəsi var və evin alt hissəsində qaraj da tutulub nəzərdə. Bu hissədə rahat şəkildə avtomobil daxil edə bilərsiniz. Mərtəbə arası monolit betondur və evin arxa tərəfinə də keçid var. Baxın, evimizin arxa tərəfinə də rahat şəkildə keçmək olur. Bu hissəyə də kombi xətti çəkib, buranı bağlayıb və bu hissədə də ki, bağlı şəraitdə yay mətbəxi kimi, otaq kimi istifadə eləyə bilərsiniz. Evin önündə terasına kimi mövcuddur. Baxın, üz görünüşü bu cür nədir. Bu hissədə teras hissəsidir. Burada kombi üçün yer ayrılıb, kommunallar da hər birisi yaxınlığındadır. Qalxaq əsas təmirli hissəsinin təqdimatına və bu hissədən teras hissəsidir gördüyünüz kimi. Teras oturub durmaq üçün kifayət qədər ərazisi var. Evimizə daxil olarkən belə bir gözəl dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsiyləndir. Sağ tərəfdə yerləşir evimizin mətbəxi və mətbəxdən də həmən teras hissəsinə çıxış. Gözəl səliqəli təmiri var. Burada yerləşir yataq otağından birincisi. Tavanına çılçıraqlar və fiqurlardan bəzədilib. Burada növbəti yataq otağı yerləşir. Bu hissədə sanitar qovşaq, asma tavanlı kimi hər birisi yığılıb. Qranit metlaq hissələr isti poldan təchiz olunub. Burada yerləşir evimizin qonaq otağı, vitraj şəbəkə pəncərə, həyətyanı sahəsi, baxın, divar xalqına kimi hər birisi yığılıb. 051 635 17 97 nömrəmizə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Abşeron rayonu Masazır qəsəbəsi, Hakim Abbasov küçəsi, 569-un yolu, 6 saylı məktəbə yaxın 125 min manata təklif olunur. Real müştərilərdən qiymətdə razılaşmaq da olacaq və bu evin eynisi var ki, 105 min manata təklif olunur. Amma bu ev isə 125 min manata, təbii ki, 2 mərtəbə, ta 3 mərtəbə deyərdim. Çünki bir mərtəbədə obyekt üçün nəzərdə tutulub. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm. Əlaqə saxlayın, gəlin bu evə sahib olun.